Vax, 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 ey, səsinə qaramın, ey. Assalamu aleyküm, hürmətli abunəçilər, biz yəni güzətik atıqan dostlar. Qoşköpür avtosavdada yenə bir aksiyanı qoyatırmız, xuda xalasa, nəsib etsə. Maşinimiz əldə nait bütəmiz, telefonda alınmıydı, telefonda satıb olmıydı, fakat üstünə gəlib pulunu taşıyan adama qına maşinimizi satamız. 2022-ci ildə işləb çıxalınan maşinimiz. Əldindən 20 milyon 200 milyon bilən çıxadı. 20 milyon 200 milyon bilən. Matiz almışsınız, ya iPhone telefonu almışsınız, centramını kitəsiz. 20 milyon son bilən centramını kitəsiniz zor ki. Lekin notaris qayı özlərizdən buladı, fakat bizərə tönədən sunması 20 milyon 200 milyon pul buladı. Maşinimiz karakteristika kısmına ötüb gəlib çıxadın, bosaq, ötüb ötədən, bosaq. Xoş. Maşinimiz Magikar, pul tuba. 4 tane desya balon, indi radnoy özününki 4 tane desya balon koy bərəsilə. Salon kısmını ötəmiz, salon kısmımızda nə olarımız var? Monitor. Bismillahirrahmanirrahim. Xoş, monitorumuz var, təyyar magnetofonumuz. Acayip qına bir Kur'an kitabımız var. Çixol polikimiz var, polikimiz hem 7D polik. Kin, maşinimiz yürgen probegi, halal yürgen probegi 25.781 km yürüp durdu. 25 bin kilometre degen biz jentara üçün hiç sese degen gəpəməz. Kin, CD-nə kızadı, full komplektdə jentranı. Xoş, bunun yenə bir zor kızıqlı tərəfi var. Bu, abunatçılarımıza bizdən ilə padar kəsi. Xuda xalasa, maşinimizə 403 deyən nömer alınan. 403 nömerdən bilsəyiz də, tapış qiyin bu an nömer, özünün nömerində qaldırıb, alğan adama padar kə qılıb bərəmiz. Zapaskələrimiz əli yerə düşməkən, həmmən nəsəsi bu, maşin ideal xalətdə, metan qoyulmağın benzində maşinimiz 20 milyon 200 milyon alt kesizdə boladı, əsə şaşılamız, suda xalasa aksiyalarını gördüzləyinə yamanlarını qoyub durmuz. 14 milyon son pul bilən Nexia 3 qoyduq satıldı, 18 milyon son bilən avtomat qarabıqya Spark qoyduq satıldı, 15 milyon son bilən Damaz qoyduq satıldı, xuda xalasa yine Taylanddan gəlimizdən bana aksiyalarını toxtatmayın durmuz. Yenə bir aksiyamız Gentra oldu. Xuda xalası 20 milyon son bilən. Bunu indi özü bir yerək gəlşi özü qiyin buldu. Egələrindən hesablayıb aldı. Maşını 161 milyon sonra verdiniz, doğru mu? 161 milyon sonra verdiler. 163 milyon sonra satı atırmız bizə. 2 milyon son haqqımızı koyup satı atırmız. 2 milyon sonra razı olasılar. Maşınımızın baxası 163 milyon son bolsa bərələdi. Xuda xalasa əsə getdi aksiyaya.